Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ötən gecə dünyasını dəyişən xalq artisti Canəli Əkbərovla vida mərasimi keçirilir. Axşam az xəbər verir ki, müğənni ilə vidalaşmaq üçün sənət adamları yaxınları evinə yollanıb. Mərhum 2-ci Fəxri Xiyabanda dəfn olunacaq. Qeyd edək ki, xanəndə 2 gün əvvəl beyin insultu keçirmişdi. Bir neçə gün öncə yenidən vəziyyəti pisləşmişdi. Əkbərovun 81 yaşı var idi. Allah rəhmət eləsin. Amin. Yeri cənnət olsun. Amin.